Hamıya salam, mənim adım Fidandır və siz yenə Yeraltıya baxırsınız. Yeraltı keçiddə artıq 3-cü həftədir ki, çəkilişlərimiz davam edir. Əvvəllər belə keçidlərdə ticarət obyektləri var idi ki, vətəndaşlarımız həm ticarət, həm ziyarət prinsipi ilə gəlib buradan bazarlıq edirdilər. Ya da ki, indiki dildə desək, shopping. Bugünkü mövzumuz shoppingdir, şapaqalizm haqqında danışacağıq. Getdik. Şapaqolik kimə demək olar? Narkomaniyadakı necə insanlar o asılılığı yaşayır, bu həmin şapaqalizmdə də eyni asılılığı yaşayır. Heç bir indirim cəlb eləmir. Məni yalnız bəyəndiyim bir şey almaq cəlb eləyir. Ən wow mağazanın indirimi olmamalıdır. Bütün paltarlarım ayaqqabıdan başqa, bütün hamısı sıfırdan tikilir. Yanır ürəyim, çırpınır göstərir. Xoş gördük hər birimizi, əziz izləyicilər, əziz qonaqlarım. Hər birimizi salamlayıram bu şənbə axşamında. Çox şadam sizi burada görməyə. İlk olaraq qonaqlarımla sizi tanış edeyim. Sonra keçək möhtəşəm ajotajlı mövzumuza. Aktrisa Gülşən Hüseynli. Salam, hər vaxtınız xeyirli olsun. Müğənni Tofiq Hacıyev. Salamlar, hər kəs salamlayıram. Xoş gördük. Fashion stilist və blogger Aydan. Şad oldum sizi görməyə, Fidan xanım. Çox sağ olun. İlk dəfə analıq məzuniyyətdən sonra ilk dəfədir verilişə gəlmişəm. Bu arada çox təbrik edirəm. Çox sağ olun. Anal böyüsün. Və Bakı Dövlət Universitetinin Psixologiya Kafedrasının baş müəllimi, psixologiya üzrə fəlsəfə doktoru və klinik psixoloq Kamilə Kazımova. Salamlar hər kəsi. Sizi salamlayıram, Fidan xanım. Çox maraqlıdır, çox qeyri-adidir. Ona görə də insanı cəlb edir. Mövzumuz sizə şapaqalizmdir. Artıq alış-veriş eləmək həyatımızın bir hobbisimi deyim, həyat tərzinəmi deyim, çox vacib bir ünsura çevrilib. Şapaqolik kimə demək olar? Şapaqolik kimdir? Şapaqolik adətən xanımlar, bəylər düşünür ki, yəni hər gördüyünü alan şapaqolikdir. Xeyr, şapaqolik hər şeyə aiddir. Yəni, evə yemək də almaq, geyim də almaq, evə əşya da almaq, mebel falan, yəni hər şeyə şapaqolik demək olar. Amma mənə görə, mənim düşüncəmlə bir stilist olaraq demək istəyirəm ki, artıq şapaqolik deyilən bir kəs yoxdur, azalıb. Hamımız eləyək, yoxsa? Yox, əvvəl elə idik, korona vaxtı, karantin vaxtı elə idik. Hamı onlayn alış-verişlər edirdi, daha çox nə istədilər, bekarçılıq idi, hamı istədiyini alırdı. Mən əlavə etmək istəyirəm ki, şapaqolik nə deməkdir? Ekran qarşısında bizi izləyən tamaşaçılar bilməyə bilər. Alış-veriş xəstəsi olan, aldatıcısı olan insanlara deyilir. Şapaqolizm əslində, belə deyək, günümüzdə çox belə ən möhtəbər bir xəstəliklərdən biridir deyək. Çünki bu həm qadınlara aiddir, həm də kişilərə. Adətən elə bilirlər, xanımlar şapaqolikdir. Amma Amerika jurnalının 2006-cı ildə buraxdığı nəşrində müəyyən olub ki, əslində kişilər də şapaqolikdirlər. Qadınlardan fərqli olaraq isə kişilər ən çox pulu elektron əşyalara xərcləyirlər. Məsələn, təzə çıxan telefon modelini, təzə çıxan notebooku, hər hansısa bir elektron əşyasını almaq üçün kişilər də şapaqolizm kimi, bizim kimi, biz necə paltarlara pul xərcləyirik, onlar da elektronikaya pul xərcləyirlər. Kefimiz olmayanda nə edirik? Shopping. Gedirik, gözəl paltarlar alırıq və bununla da keyfimizin düzələcəyini sanırıq. Əslində, düzdür. Dopamin ehtiyatıdır da mı? Bizə kömək edir. Bəli, əslində bizə bu böyük bir kömək edir. Amma hal-hazırda hər kəsdə elə deyil. Yəni, məsələn, əvvəllər bir çox xanımın shopping etmək kiməsə, belə deyim də, rahatçılıq verirdi, stresi unuttururdu. Amma indi elə xanımlar var ki, o belə xilas eləmir. Yemək bişirmək, məsələn, bir çox xanımlar sevir yemək bişirməyi. İnsanlar bəzən hər hansı bir davranış tərzi seçirik və o davranış tərzinin fərqində olmadan irəliləyirik və bir gün görürük ki, artıq bu hər hansı bir asılığa və yaxud da ki, xəstəliyə çevrilib. Bu insanlar haqqında fikirlər fərqlidir. Doğrudanmı bunlarda asıllıq var? Biri var ki, xanımlar qeyd etdi, insan normal bir şəkildə alış-veriş edir. Nə isə ala bilər, insan girir mağazına, hər hansı bir ehtiyacını ödəyir. Ehtiyacı lazımdır, gündəlik ehtiyaclar var. Amma biri də var ki, mən alıram və aldıqca yenisini alıram və əlavə mənə ehtiyac olmayan şeylərlə ev doludur. Və bu mənim artıq asılı edib. Mən bütün pullarımı xərcləyirəm, mənim demək olar ki, puldan problemim yaranır, indi yəqin ki, müzakirə edəcək, ailədə problemlərim yaranır. Bunu artıq xəstəlik kimi, asılılıq kimi qəbul edirlər. Biri var ki, dediyim ki, mən nəyəsə ehtiyac var, alıram, amma bir də var, mən bacarmıram. Mən aldıqca nəyəsə də bir koftadan mən alıram və yaxud da ki, orada artıq kompulsiv aspektlə izah etmək olar ki, mən ağ koftalardan
eyni rəng koftalar alıram. Bəli, və yaxud da ki, mən bir həmin koftadan həmi sarı, qırmızı, yaşıl bütün rəngləri alıram və bütün aksesuarlar məndə olmalıdır. Yəni, burada artıq insanda bir narahatçılıq, bir gərginlik yaşadır və bu insanın bir tərəfdən rahatlıq verir, müvəqqəti rahatlıq verir. Amma bir tərəfdən ikinci bir tərəfə mən aldım, gəldim, xoşbəxt oldum və baxıram ki, kartımda mənim pul yoxdur və yaxud da ki, artıq mənim bütün pullarımı xərcləmişəm, qalmışam pis vəziyyətdə. Yəni burdan onda xoşbəxt olmusan da bax. Biraz onda biraz. Bəli, o xoşbəxtlik hormonu orada yavaş-yavaş azalmağa başlayır. Reallıqla üz-üzə qalırsan ha. Ehtiyacından kənar. Bu fərqi yoxdur. 10 ədəd və yaxud 1 ədəd ehtiyacından kənardırsa, artıq sən alış-veriş aldəsi, alış-veriş aldəsi olmusan. Çünki əgər bu sənə ehtiyac deyilsə və sən bunu sadəcə zövq üçün alırsansa, mən istəyərdim əslində bunun səbəblərindən danışım. Bu mənim fikrimcə bu sevgi əskikliyidir. Çünki insan əgər tam özünü xoşbəxt hiss eləmirsə, onda sevgi əskikliyi varsa və yaxud natamamlıq kompleksi varsa, o onu başqa fərqi yoxdur. Ola bilər bu alış-verişdə paltar ala bilər, elektronik əşyalar ala bilər və onu ödəməyə çalışacaq. Bu isə təbii ki, ötəri bir ehtiyac ödəmədir. Çünki heç kim sonsuza qədər alış-veriş edib xoşbəxtliyi tapa bilməz. Bu insanlara sadəcə mənəvi dəstək lazımdır. Bu psixoloji olaraq bizə uşaqlıqdan keçib bu irsi olaraq. Çünki nə üçün? Bu mənim fikrimdir. Biz uşaq olanda özümüzü yaxşı hiss eləməyib, ağlayanda hər hansısa bir oyuncağı alır anamız, atamız bizim üçün. Hər hansısa bir, bəli, hər hansısa bir paltarı alırdı. Deyirdi ki, sənə konfet alacağam, sənə paltar alacağam. Və biz bununla da sakitləşirdik və ağlamağımızı kəsirdik. Və getdikcə biz böyüdükcə artıq biz elə bilirik ki, özümüzü pis hiss elədiyimiz zaman, depressiyada olanda, istədiyimiz bir əşyanı aldığımızda o depressiya hissi bizdən uzaqlaşır, biz xoşbəxt oluruq. Yəni, bunun qarşısını almaq mümkün deyil. İnsan yaşadıqca şopoqolizm xəstəliyi də yaşayacaq, alış-verişlər də çox olacaq. Doğrudan da araşdırıblar, tədqiqatlar aparıblar ki, həmin insan alış-veriş edərkən onda bir xoşbəxtlik hormonu, serotonin yaranır və doğrudan da yaranır o. Və bunu araşdırıblar və burada insan özünü çox xoşbəxt hiss edir. Görsəz, adi kimsə deyir ki, kefim yaxşı deyil, deyir ki, gəl bir şəhərə çıxaq, biraz alış-veriş edək. Bir tərəfdən xoşbəxt olur, fikir verin. Bir tərəfdən isə gərginlik yaşanır. Çünki bunun özünü artıq hələ vaxtilə kripelin aydınlaşdırıb ki, burada artıq müəyyən bir narahatçılıq var. Burada artıq müəyyən bir xəstəliyə doğru gedən bir yol var. Narkomaniyadakı necə insanlar o asırlığı yaşayır, bu həmin şopoqolizmdə də eyni asırlığı yaşayır. Bəs onda alış-verişi sevən insanlar şopoqolikin arasındakı o incə xətt hardadır? Ola bilər ki, nəsə xoşuma gəldi və bunu aldım və yaxud da ki, çıxmışam, hər hansı beynimdə var ki, tutaq ki, bu şeyləri almalıyam. Ola bilər ki, onu mən bugün almayacaqdım, bugün planlaşdırmırdım. Amma qarşıma çıxdı və mən onu götürdüm, aldım. Bu artıq şopoqolizmə gedib çıxmır. Və mən xoşum gəlir, nələrsə alım, yaxşı bir şeylər alım. Bu başqa bir məsələdir. Amma biri də var ki, necə ki, o kompulsivlərdə var, yığıcılıq xəstəliyi kimi. Hər şeyi yığıram, hər şeyi yığıram. Niyə bunu kompulsiv aspektdə izah etmək istəyirlər? Çünki müvəqqəti olaraq kompulsivlərdə belə bir şey var ki, obsessiya mənim beynimə gəlir ki, hə, bunlar var və ona uyğun olaraq o davranışı seçəndə mən rahatlaşıram. Bir stilist olaraq o sualınıza cavab vermək istəyirəm. Məsələn, qış mövsümüdür. Hal-hazırda qarşıda qış mövsümü gəlir. Bizə qarderoba nə lazımdır? Bazalar lazımdır. Tutaq ki, iki şalvar, iki ətək, bir üst geyimi, maksimum iki üst geyimi, biri uzun, biri qısa və köynəklər. Bundan kənara bir tık bir geyim çıxdınsa, incə xətti pozursan. Olursan şopoqolik. Hər şeyin çoxu da azı da ziyandır. Tez-tez ad günləri, toylara dəvət alırıq. Məsələn, biz sənət adamları bir paltarı iki dəfə geyinə bilmirik və məcbur oluruq gedib. Yox, sənə geyimi ayrı. Paltar alırıq özümüzə. Canım. Onu efirə geyinmək üçün Instagramda paylaşımlarda fikir verirlər paltarlara. Baxır ki, kim hansı sənətin sahibidir. Əlbəttə ki, insan var ki, o paltarı alır, heç bir ildə bəlkə bir neçə dəfə heç toya gedəcək ya getməyəcək. Amma tutaq ki, toya gedəcək 5 dənə qoy olsun 10 dənə. Amma bu gedir 50 dənə, 60 dənə. İnanın belə insanlar var. Və o heç kəsə də lazım olmur və dəbdən düşür orada qalır. Əlbəttə ki, sənət adamlarda müəyyən insanlar da başa düşürür ki, onlara bu vacibdir. O şey ki, doğrudan da işlənəcək, orada artıq biz asılıqdan danışmırıq. Tutaq ki, mən də fashion bloggerəm, mənim də qarderobum zəngin olmalıdır. Yəni, həm ayaqqabısı, aksesuarı, çantası, məcbur mən hər gün video çəkib paylaşmalıyam. Plus səhnə geyimləri, səhnə olanları, səhnəyə çıxan xanımlara, bəylərə əməkdaşlıq da eləyirlər yəni.
Bu hər zaman olmur, çünki əməkdaşlıq da elə dükanlar ola bilər ki, geyim mağazaları sənin orada xoşuna gəlməyən geyim olsun. Məsələn, mənə çox geyim dükanlarından təklif gəlir, amma qəbul etmirəm, çünki mənə yaraşan geyim yoxdur orada. Bəli. Onun üçün də mən məcbur olub gedib pullar tökürəm, özümə paltar alıram, efirə çıxıram, o paltarı da maksimum 2 dəfə geyinirəm, sonra qalır. Bu artıq ailədəşlikdir. Yəni, məcburiyyət. Bəli, bəli. Peşəkar ehtiyacdır. Tək paltardan getmir söhbət. Başqa bir şeylər olsun, kosmetik vasitələr olsun, heç onu istifadə etməyəcəksiniz. Sadəcə alırsınız. Hə, burada bəli, artıq bu alidəçilikdir və sən o şeylər orada olmayana qədər özünü rahat hiss etmirsən. Problem yəni bundan yaranır. Adın nədir sən? Səma. Hara gəlirsən? Tandı. Səma tandı. Səma qal burada sizsən. Sənin adın nədir? Gəl bura. Gəl danışaq. Adın nədir? İbrahim. İbrahim, neçə yaşın var? 8. Hanı, ana hanı? De, oradan. Çəkir biz oradan. Yaxşı, gəl. İstəyirsiniz qal. Anam deyil. O deyil. O deyil. İstəyirsiniz qalın mənlə burada. Gəl müzakirə eləyə, dostlar. Gəl müzakirə eləyə. Sizə fikirləşsiniz. Alış-veriş alidəsi olmaqla bağlı uşaqlar. Uşaqlardan soruşursan da. Soruşamayacaq, amma qala bilərsiniz. Yeri gəlmişkən uşaqlar alış-verişi çox sevir Fidan xanım. Onları bilsin, neçə yer alırsan? Bəli. Nə almağı xoşlayırsan ən çox? Oyuncaq. Oyuncaq? Bəs paltar? Paltar don. Don? Nə rəngdir don xoşlayırsan? Qırmızı. Ən sevdiyin rəng qırmızıdır. Biraz hiss olunur. Bax, geri gəlmişkən Fidan xanım, bax, kiçik yaşlardan elə uşaqlara da öyrətmək lazım ki, nəyi almaq olar. Bax, bəzən o səbəblərin içərisində, bax, uşaqlara kiçik yaşlarından tutaq ki, uşaq gözünü açır ki, valideyn nə gəldisə alır, nə varsa alır. Və uşaq da gözünü açır və bu cür öyrəşir. Və uşaqdan da soruşurlar nə istəyirsən. Uşaq da ana ilə bərabər gedir bazara, hər şey başlayır almağa. Və uşaq da həmin o bizim dediyimiz şapoqalizm meydana gəlir. Uşaq özünü dəyərli hissəməlidir, sevgi görməlidir. Təbii ki, bütün ailələrə şamil olunmur, amma əksərin ailələrdə belədir ki, bəli, uşağın əlinə planşet telefon verib susdururlar və yaxud hər hansı bir şey alırlar və uşaq da belə başa düşür ki, bəli, bu bir sevgi növüdür. Şəxsən mən özüm tamamilə alış-veriş sevməyən bir insanam. Bilmirəm, yəni nə dərəcədə inandırıcı gəlir. İşimlə bağlı artıq iki obraz var. Səhnədə olan Tofiq Acıyev, həyatda olan Tofiq. Həyatda olan Tofiq üçün alış-verişin elə bir önəmi yoxdur. Sadəcə bəyəndiyi bir neçə paltarı geyimə ala bilər. Amma sənət üçün həqiqətən tamamilə sizinlə razıyam. Mən özüm şəxsən alış-verişi necə belə... Necə həll edirsən sən baba səhnə məsələlər? Mən xüsusiyyət tikdirirəm. Çünki bilmirəm niyə, mən baxıb seçə bilmirəm, bəyənə bilmirəm, bəlkə də bu mənim xüsusiyyətimdir. Mən xüsusi bütün paltarlarım ayaqqabıdan başqa, bütün hamısı sıfırdan tikilir. Və ola bilər ki, mən alış-verişdə parça alidəsi olum. Çünki parçaları almaqdan parçalar axtarmaqdan. Bu da parçalar geyimlərdən daha bahadır. Bəli, daha bahadır. Amma yəni bu sənətlə, sırf sənətlə bağlıdır. Amma həyatda mənim şəxsən dostlarım var. Onlar aylıq onlayn sifariş verirlər. Bilirsiniz, indi dəbdir, hamı sifariş verir. Və sifarişi gələnə kimi, deyək ki, bir həftə, bir ay, artıq o yaddan çıxardıb o nə almışdı. Və onun üçün artıq önəmli deyil. Və gələn paltarlara baxır və yaxud elektronik əşyalara baxır, narazıdır, yeni alış-verişə davam eləyir. Baxın, belə-belə və onun həyatı sırf alış-verişdən ibarət olur. Hətta mənim tanışım var, sifariş verir onlayn. O 10 gün ərzində gələnə qədər burada da alış-veriş eləyir. Sonra 10 gün gəlir. Hara yığır o qədər əşyanı? Həmin dostların maaşlarını hər kəsə arzulayıram, dostlar. Məndə. Bir musiqiyə bir keçid eləyək, Tofiq oxusun. Sözü sənə verirəm, Tofiq. Verilişimizin ikinci hissəsində davam eləyəcək. Getdik. Daşamaz ki bu dərdi
Əyləş, Tofiq, əyləş. Əyləş, çox sağ ol. Dayı, paltara çox pul xərcləyirsiniz. Hara? Paltara. Yox, qızım alır məncə. Qızınız alır. Hə. Belə paltar almağı xoşlayırsınız ya? Bu yaşa çatmışam, mən heç nə almamışam. Bəs qızınız özü paltara çox pul xərcləyir? Hə, çox xərcləyir. Siz bundan bağlı nəsə deyirsiniz ona ki, eləmə əvəzini? O, deyirəm ki, az al da, az al. Amma çox pul xərcləyir, hə? Çox, yox, yox. Bayramdan bayrama, ad günündə, ad günündə belə. Ən çox nə alır? Belə də naski, köynək, nə bu başqa, tenisqə belə. Ümumiyyətlə, paltara çox pul xərcləyən insanlara burada nə demək istəyərdiniz? Zövqlərindən asılıdır da. Kimin zövqü necə? Çox sağ olun. Xərcləmək lazımdır. Hə, faiz. Pul varsa xərcləmək lazımdır. Düz deyir də, düz deyir də. Adınız nədir? Aslan. Neçə yaşınız var? 20. Aslan bəy, heç paltara mənasız yerə pul xərcləyib, sonra peşman olduğunuz olub? Bəli. Nələr almış? Milanda olanda soruşmayı nə almışam, almadığım şey qalmadı, hər şeyi aldım. Orada endirim olanda özümü saxlaya bilmirəm, hər şeyi almağa başlayıram. Ümumiyyətlə, siz özünüzdə şapaqalizmin əlamətlərini istəyirsiniz ki, çox xoşlayırsınız da paltara pul xərcləyəsiniz və onu sonra geyinmirsiniz belə. Yox, demək olmaz ki, geyinmirəm ümumiyyətlə, amma hə, paltara çox pul xərcləyə bilərəm. Məncə çox vacibdir ki, insan özünə baxsın və geyimi də çox gözəl olsun. Geyinməyi xoşdur. Bəli. Salam. Salam. Adınız nədir? Adım Orxan. Neçə yaşınız var? 28. Orxan bəy, heç paltara belə mənasız yerə pul xərcləyib peşman olduğunuz olub? Yəni, bəzi zamanlarda olur, amma mən düşünürəm ki, paltar çox önəmlidir. Son vaxtlar görürəm ki, insanlar səbəbsiz yerə, yəni heç bir rəng uyumu yoxdur, kontrast uyumu yoxdur, amma gəyib pul xərcləyirlər. Yəni, heç bir, yəni, üç rəngi tamamlaya bilmirlər. Yəni, ona ehtiyac yoxdur, amma nu, az pulla da nəsə düzəltmək olar. Siz geyim tərzinizdə, bu arada çox qəşən geyimisiniz, xoşuma gəlir. Geyim tərzinizdə ilk başda nələrə fikir verirsiniz? Bilirsiniz, bu geyim daha çox bu personality-yə, bu şəxsiyyətə uyğun olmalıdır. Yəni, mən özüm məsələn daha çox biker stilində uyğun görürəm və düşünürəm ki, okey, bunun üçün nəyə bilərəm? Baggy, hal-hazırda trenddə nədir? Baggy jeans, biker jacket. Nu, qızlar daha çox bunu geyinirlər. Nu, onun altında nə kombin eləyə bilərəm? Rəng uyumu, məsələn hoodie və yaxud da digər şeylər, onlara əsasən baxıram. Onları, rəng uyumunu ona əsasən seçirəm. Çox sağ olun, həmişə belə zövqlü qal. Təşəkkür edirəm, çox sağ olun. Elton, heç belə mənasız yerə paltara çox pul xərcləyib peşman olduğunuz olub? Çox paltara mən pul xərcləyəndə öləm, bir ayda 3-4 dəfə alıram. Amma arada hə, peşman oluram. Ayda 3-4 dəfə azdır. 3-4 dəfə mənim üçün azdır. Hə. Belə azdır. Hə, mən siz nə tər gəldi geyinirəm, yəni, fikir vermirəm, bu bundan tutar. İndi bir dəqiqə altın üstündən giymişəm ki, əsas canım üçün məsində. Dur da. Allah haqq özüdür. Nə geyinmişsiniz altından baxın? 2, 100, altdan. Ay maşallah. Sən altdan qol gödəkdən giyinəcəm. Dur da. Ha? Əsas can sağlığıdır. Əsas can sağlığı. Üşümürsünüz hə? Yox, indi hal-hazırda üşüyürəm. Ara düşəndə bunu atıram indi. Nə ara baş üşə bilər. Orada da sığorta vardı. Orada da. Orada hər şey var.
Əsas başı qoruyasın. Düzə başı qorumaq lazımdır, başı aparmasınlar da soyuq. Başı aparmaz. Geyinəndə bax ilk başda rəng olaraq, uyum olaraq nələrə fikir verirsiniz? Əsas şalvara vermirəm, əsas koftaya şey verirəm daha, üstünlük verirəm ki, çünki insanlar əsas çox üzə baxırlar da, bu tərəf hissəyə baxırlar, qarın hissəsinə. Qarın vacibdir. Qarın, bəli, biraz vacibdir. Yekunda biz ona gəldik ki, baş qarın vacibdir. Əsas üzə, uşaqlar, baş qarın vacibdir, ona üstünlük vermək lazım. Bu yüzden bu üzə baxan yoxdur, əsas buradan o üzədir baxan. 100% çox sağ olun. Özürdür, sizə sağ olun. Gəncədən, hamınıza salamlar olsun uşaqlar. Gəncədən gəlmişəm, bütün buradakı izləyənlər hamınıza salamlar olsun. Gəncələrə nə deyirsən ora? Buradan gəncələrə demək istəyirəm ki, öpürəm sizə qalilər. Zor, çox sağ ol. Topik, çox sağ ol. Təşəkkür. Bir drive qatdım bura, həmşək. Xoşdur. Aydan xanım, siz özünüzə şapoqolik deyə bilərsiniz, yəni sizə hesab eləməyin, siz də yetərincə çox paltar alırsınız və cəsarətli olaq. Əvvəl hə, stilist olmadan əvvəl, belə deyək də, ərgənliyin dövründə çox şapoqolik idim, yəni hər gördüyümü alırdım, hər köynəyi, hər şalvarı, ay, bunda bunu gördüm almalıyam, bunda bu ayaqqabını gördüm almalıyam, Instagramın tezə çıxan vaxtları idi, tezə-tezə influencerlər, xaricilər falan görürdüm, deyirdim, bundan mən də istəyirəm, sifariş verməliyəm. Sonradan artıq yavaş-yavaş bu sənəti öyrəndikcə gördüm ki, yox, bir stop eləmək lazımdır. Amma indi mənim bir başqa bir şapoqolikliyim çıxıb. Mən indi hal-hazırda qızıma dayanmadan alıram. Ooo, orada dayana bilməyəcəksiniz. Dayana bilmirəm. Mən hər gün qızıma nəsə sifariş edirəm və ya çıxıram, alıram, dayana bilmirəm. Yəni, deyir sizin, məsələn, biz uşaqları öyrəşdiririk. Yəni, bunu da nə cürsə saxlamaq lazımdır, amma yəni, Aydan xanım, artıq o yoldasınız. Bax, elə onu deyirlər də ki, əgər sən özünü saxlaya bilmirsənsə almaqdan, demək ki, sən o yola düşdün. Artıq şapoqolik yolundasın. Bu analıq instinktidir, yoxsa şapoqolizm? Yox, artıq bu... Necə adlandırır? Yox, bilirsiniz necə, analıq hissi ola bilər təbii ki, hər kəs deyər ki, evladı gözəl geyilsin, yaxşı geyilsin, amma indi bilmirəm, Aydan xanımda vəziyyət necədir, onu gərək dəqiq... Vəziyyət istədiyim də qızımın... Uzanan 3 dənə tükü var ortada, amma hal-hazırda 50 dənə rezinkası var. Yəni artıq bu şapoqolizmə gedən yoldur. Proşkası var. Bəli, bəli, biraz artıq da yoldur. Artıq planla, proqramla işləmək lazım, Aydan xanım. Amma yox, öz geyimlərimi, öz videolarımı, çəkişlərimə görə həqiqətən də alıram. Amma maksimum çalışıram ki, mən onları, sabahları istifadə edə bilim. Adi günlərimdə belə hazırlaşıb çıxıram. Yəni, belə bəzənirəm, belə düzənirəm. Çoxsu hətta İnstagramda, TikTokda mənə yazırlar ki, ola bilməz ki, siz belə çıxasınız da çölədə. Amma mən adi gündə də belə geyinirəm deyəndə mənim aldıqlarım mənim üçün okeydir. Buna səni blogeri karyerası təşviq eləyir, yoxsa sən özün ümumilikdə belə tipsən ki? Tip olaraq beləyəm. Biz belə rahatlıqla danışırıq, bəli, olmaz, eləməyin. Amma həmin insanların olduğu psixoloji durumu nəzərə alandı. Bu çox çətin. Namilə xanım, siz nəyə ən çox pul xərcləyirsiniz? Şapoqolik özümü hesab etməzdim. Müəyyən təbii ki, geyimləri lazımdırsa, baxır hara gedəcəksən, hansı formada gedəcəksən, nə edəcəksən, ona uyğun olaraq təbii ki, mən pul xərcləyirəm. Ən çox mən xərcləyirəm kitablar. Mən hətta Sankt-Peterburqdaydım, oradan qaydanda mən bir ən kitab almışdım və çamadana yerləşmədi o kitab. O kitabı mən əlimdə gətirdim. Mən dedim, yox, mən kitabı ora qoymaram. Kitab aldəçilikdir. Yox, aldəçilik deyil. Sadəcə olaraq qəti şəkildə lazımsız kitablar almıram. Elmlər doktorluq işim depresiyadır. İnsanlarda depresiv vəziyyəti, aradan qaldırılması yolları. Və onunla bağlı kitablar alıram, tutaq ki. Və yaxud da ki, mən hipnozcuyam, hipnozla bağlı kitablar alıram. Çünki nə qədər çox kitab alsan, o qədər çox məlumat alacaqsan. Baxın da, biz bayaqdan şapoqolikliyi ancaq geyimdə danışırıq. Yox, yox, fərqi yoxdur. Bir adam əgər lüks maşınları alırsa... Yox, maşın ala bilər... Mən məsələn, ən çox parfümeriyaya pul xərcləməyi sevirəm. Bəli, bəli. Bu psixoloji cəhətdən hər hansısa bir ətrinliyi məni sakitləşdirir. Və hər hansısa bir ətrin yeni markası çıxanda o mütləq məndə olmalıdır. Və ən çox da pulum mənim gedir kosmetologiyaya. İstifadə edirsinizmi? Bəli, parfümləri hamısında istifadə alıram, açıram, vururam, qoyuram. Sonra bir aydan sonra yadmaz ki, burada bu duxu var. Alıram və zinət əşyalarını çox sevirəm, onlara pul xərcləmək. Bu da itirilmir. Bu əslində ağıllı bir seçimdir. Çünki zinətə verilən pul... Yox, zinət əşyaları problemi... Mən ağıllı şapoqolikam. Ağıllı şapoqolik. Yox, zinət əşyalarını almaq olar. Onu mən də sevirəm, çünki
hər bir geyimə uyğun olan zinət əşyaları olsa daha yaxşı olar. Biraz təbliğat olsun. Amma qədərindən artıq deyil. Yəni, bu günləri evdə qırğın düşəcək. O zinət əşyə, bax orada deyilsinizə parfüm. Artıq orada biraz mənə elə gəlir ki, bir balaca... Qadından hər zaman gözəl ətir gəlməlidir və alimlər də sübut edib ki, ətir insanın... Siz bir insanı unuda bilərsiniz, amma onun ətrini heç vaxt unuda bilmərsiniz. Oho, belli işi burada bitirmək lazım. Fidan xanım, ətir özü bir terapiyadır. Aromaterapiya deyirlər buna. Hər hansı bir ətirləri insan vurarkən daha rahat yata bilir, daha yaxşı olur. Məsələn, bəzi insanlar fikirləşir ki, evdən çıxanda ətir vururum. Yox, əksinə, insan evdə olanda özü üçün və yaxud da ki, evdə olan insanlar üçün hansısa gözəl bir ətirlərdən istifadə edir və onu sakitləşdirir. Qidasıdır ətir. Bəli, sakitləşdirici ətir təbii ki. Amma dediyimiz kimi, onu biz əlavə alırıqsa, çoxlu gəlib illərlə qalacaqsa, o mənasızdır. Məsələn, mən kimsə mənə ətir verəndə deyirəm ki, xahiş edirəm ki, yəni əziyyət çəkməyin. O verin o yerinə ətir. Hətta mən o adamın verdiyi əziyyəti də dəyərləndirirəm ki, o qalmasın da. Salam. Adınız nədir? Ləman. Neçə yaşınız var? 27 yaşım var. Gəlin, yaxınlaşın bura. Bu, elə olub ki, siz hansı mənasız alış-verişlər eləyəsiniz və peşman olasınız sonra? Çox bəzən, yəni hər dəfə olmazsa bəzən olub, yəni çox peşman olmuşam ki, onları aldığıma. Nə olub, paltar olub, yemək olub, nə? Geyimdə. Bəli, geyimdə. Bir, iki dənə don almışam ki, orada ona çox peşman aldı. Yəni ki, onu almamalıydım, gedib almışam. Yəni, hələ də onu fikirləşirəm ki, mən niyə almışam? Neyiniyim mən onu? Neyiniyim onu? Çox düşünürəm. Ümumiyyətlə, alış-veriş eləməyi xoşlayırsınız. Çox, aşırı dərəcə. Hətta yeni alış-verişdən gəlmişəm. Oradan nə almışsınız? Palto. Palto, bu təzədir. Bəli, bəli, yeni. Aa, alıb geyinib yəni. Nə qəşəyindir? Sumka. Xam xeyri olsun. Ay, maşallah. Əsl yerində. Geyinmişsin. Bəli, bəli, alıb geyinmişəm. Xanım yenilənib evin. Xanım qəşəng görünür, çox qəşəng görünürsüz. Sağ olun, təşəkkür. Çox sağ olun. Yəqin xanım yeniliyi sevir. Çox. Aşırı. Amma həmişə tez-tez edirsiz. Əgər siz deyilsə təbii ki. Bəli, bəli. Tez-tez edirəm. Yəni necə bilirsiniz? Dəyərindən artıq xərcləyirsiniz yoxsa? Bilirsiniz necədir? Xoşuma gəldisə alacağam da. Yəni onun artıq dəyəri maraqlı olmur yəni, olandı mənə. Yəni sizə evdə lazımdır, lazım deyil olmasa da. Yox, xoşladığım anda demirəm 2 dənə donda peşmançılığım var. Qalan heç bir şeylərdə bir xoşunuza gəlsə və lazım olmasa belə alacaq. Hə, xoşuma gəlsə, lazım olmasa da belə alıram. İstifadə edirsiniz? Hə, edirəm. Zamanla istifadə edirəm yox, amma. Edirsinizsə burada problem edirəm. Deyil. Yəni alıb atıb ora saxlamaq yoxdur əsla. Xanım xeyirli olsun, qəşəngsiniz. Sağ olun, təşəkkür. Çox sağ olun. Bu təhlildən daha çox onda şapoqolik gördü, kimi xanım çıxdı, çünki zinət əşyaları yığmaq, bilinim. Əslində, belə danışında hər birimiz bu xırıqı qalaba, doğrudur mu? Yəni, sadəcə... Yatırımda. Eynən. Geyimi artıq ikinci dəfə eyni qiymətdə sata bilmərik. Dediyimiz gibi, biraz təbliğ oxşayır, amma yəni doğrudan da o daha ağlı yatırım hesab olunur. Gülşən və şapoqolizmin sirləri. Bəzi ölkələrdə, misal şapoqolizm ciddi bir psixoloji xəstəlik kimi müalicə olunur. Kamilə xanım, bəs bizdə bu bununla bağlı vəziyyət necədir? Müəyyən testlər var, suallar verilir və o suallardan nəticə çıxarılır ki, fərz edək, Günay xanım danışır belə, Günay xanım konkret o testlə aparılır ki, doğrudan da bunda şapoqolizm var, yoxsa yoxdur. Və sonra o insanlarla ümumiyyətlə terapiyalar aparılır, sözün həqiqi mənasında. Ən çox aparılan terapiyalardan kognitiv davranış terapiyasını üstün tuturlar. Kognitiv davranış terapiyası da nədir? Ümumiyyətlə, onun qısa mahiyyətini deyim ki, insanları hadisələr yox, hadisələrə münasibətdə fərqlənirlər. Gülşən xan, baxın, haradasa, misal, filan yerdə endirim var, xəbəri gəldi, sizə çatdı. Siz dərhal gedib oradan nəsə alırsınız, yoxsa sizə fərqi yoxdur, gedib alacaqsınız da? Yalnız, İnanın yalnız. Ki, ümumiyyətlə elə bir şeylərdən heç cəlb eləmir, yəni endirim. Mənə ümumiyyətlə heç bir endirim cəlb eləmir. Mənə yalnız bəyəndiyim bir şey almaq cəlb eləyir. Endirimlərdən əsasən qaçıram, nə üçün? Bir malın qiyməti əgər 50 manatdırsa, onu 30 manata, indi məsəl üçündür, 50 manata qoyurlar və düşünürlər ki, bunu sataq 60 manat, endirim 10 manat, 50 manat. Və mən bilirəm ki, bu endirimlər hamısı yalandan boş şeylərdir insanları aldatmaq üçün. Əslində, o malın qiyməti elə odur. Biz verdiyimiz pul malın puludur. Üstünə qoyur, hə? Bəli, sadəcə psixoloji bizə təsir edirlər endirim adıyla. Boş söhbətlərdə inanmayın, endirimlərə inanmayın. Tofiq, bəs müğənnilər hər çıxış öncəsi paltar almağa məcburdur? Nə məcburdur deyə bilirəm, nə də məcbur deyil deyə bilmirəm, amma məncə məcburdur. Çünki bizim sənətin qaydası budur. Artıq bir dəfə giyin, düzə
bəy ifaçılarda biraz fərqlidir. Biz yenə bir neçə dəfəyə kimi geyinə bilirik, amma xanım ifaçılar var ki, onlar bir səhnədən sonra artıq geyinə bilmirlər. Mən başa düşürəm, çünki onların dinləyiciləri, indi hal-hazırda dinləyicilərin də yanaşması fərqlidir, bilirsən Fidan. Yəni, o artıq sevdiyi bir ifaçını, deyək ki, bir hardasa bir çöldə, mağazada görəndə və yaxud onun bir paltarı ikinci dəfə geyindiyini görəndə artıq ona sevgisi azalır. Yəni, ər nə dərəcədə bu sevgidir. Bəli, bəli, var. Çünki insanlar bu dəqiqə vizuala daha çox önəm əlbəttə, verir. Əlbəttə, əlbəttə. Vizuala çox böyük önəm göstərirlər və bu bizim işin məcburiyyətidir. Düzünü etiraf edeyim, əvvəl hər veriliş üçün xüsusi tikdirirdim. Sonra başa düşdüm ki, yox, bunu çatdırmaq olmaz və bu doğru yatırım deyil. Gündəlik həyatımızda ki, buna ehtiyac yoxdur. Bir və yaxud deyək ki, hər ehtiyac duyduğunuz paltardan bir neçəsi oldu, bəs eləyir. Əgər siz ailədə deyilsinizsə. Çox azdır da, yəni bizdə belə fərqli müğənnilər, hansı ki cəsarətlidir və epataja yol verirlər də geyimdə, həm tərzlərində, həm musiqilərində. Mən sənə xüsusi özüm qeyd eləyirəm də bu barədə. Salam. Salam. Adın nədir? Fidan. Fidan, mənim də adım Fidan. Fidanı tapdım. Fidan, neçə yaşın var? 16. 16 yaşım var. Fidan, bax, geyim tərzində nələrə fikir versən əsas? Mən bilmirəm, fikir eləmirəm. Ancaq 2 dənə paltar var məndə. 2 dənə paltar hansılar? Qara kofta, sonra bu yufka. Qara rənglərə üstünlük versə xoşuma gəlir qara rəng. Yox, anam istəyir ancaq. Mən qırmızı şeyləri sevirəm. Amma deyir qara moddadır, qara belədir. Sən qırmızı istəyirsən, anan deyir ki, yox, qara geyin. Hə, bəli. Buradan anıya nə demək istəyərdin? Buradan bax. Anam, onlar, mən qara istəmirəm. Qırmızı istəyirəm. Xahiş edirəm, mən də Fidan xanımın anasına səslənirəm. Xahiş edirəm, nə olar, bu qıza qırmızı geyindirin bugündən sonra. Qara geyinmək istəmir bu uşaq. Salam. Salam. Adınız nədir? Adım Fidan. İkinci Fidanı tapmışam. Fidan xanım, neçə yaşınız var? 19 yaşım var. Fidan xanım, heç olub ki, paltara çox mənasız yerə çox pul xərcləyib peşman olasınız? Olub. Marka geyimlərə pul xərclədiyimə çox peşmanam. Çünki ucuza tapa biləcəyimiz materialları marka adı ilə bizə bahaya satırlar, belə deyim. Yəni, ona görə də çox mənasız gəlir. Burada xərcləmiş sopulu yoxsa onlayn? Burada. Bir iki dəfə giyindim, materialda sonradan o bir sərkimə oldu. Yəni, yaramadı da yəni? Bəli, yaramadı. Ümumiyyətlə, geyim tərzinizdə əsas fikir verdiyiniz məqamlar nədir? Daha çox klasik geyimə üstünlük verirəm, universitet tələbəsi olduğum üçün. Yəni, düşünürəm ki, hər bir yerin özünə uyğun geyimləri var. İstəyir cəmiyyət içərisində çıxarkən, istəyir universitetdə daha çox klasik geyimlər üstünlük verirəm. Özümə o geyimlərin daha çox yaraşdığını düşünürəm. Yəni, özüm robototexnika mühəndisiyəm və gələcəkdə də müəllim kimi işləmək istədiyim üçün özümdə o tərzi yaratmağa çalışıram. Əla, hansı universitetdə oxuyursunuz? Azərbaycan Dövlət Neft və Sənaye Universitetində. Neft və Sənaye Universitetində nə demək istəyirsiniz? İmtihanlarımı çox çətindir, biraz asanlaşdırsa çox sevinərəm. Mən də xahiş edirəm Fidan xanımdan, bütün Fidan xanımların və tələbələrin adına xahiş edirəm. Təşəkkürlər. Təşəkkür edirəm. Sağ olun. Salam Mirzə. Aleyküm salam, yenə də salam. Artıq əminliklə yəni deyirəm ki, Mirzədə, yəni ki, verilişdə artıq var Mirzə. Mirzə, necəsən? Şükür Allah, yaxşım. Siz necəsiniz? Yaxşıdır. Mirzə, heç olub ki, mənasız yerə paltara çox pul xərcləyəsən və peşman olasan? Mən almadan öncə bir düşünürəm, bir araşdırıram ki, bu nəyin firmasıdır, nəyin malıdır. Onu öncədən araşdırıram ki, sonradan peşman olmayım. Peşmançılıq çəkməyəsin. Hə də. Geyimində, bəs geyim tərzində əsas önəm verdiyim məqamlar nədir? Ən xoşladığım rəng qara rəngdir. Yeri qalsa belə qara rəng geyinirəm, amma mən işimə görə belə necə deyim, belə fərqli-fərqli geyinirəm. Çünki özümdə turizmdə işləyirəm, əvvəlcə dedim, yenə deyirəm. Mən belə qara rəng geyinirəm. Çox sağ ol. Sizə sağ olun, minnətdarıq. Son olaraq izləyicilərimizə nə tövsiyə eləyərdiniz? Ən wow mağazanın endirimi olmamalıdır. Öz geyimlərinin keyfiyyətini aşağı salmamalıdır. Yəni, mənim düşüncəmdir bu. Yəni, bəlkə kiminsə xətirinə dəyər eləyər, amma ən wow mağazan, Black Friday-də endirimə getmək olar. Amma baxır, məsələn, il boyu heç vaxt endirim etməyən mağazanın Black Friday-də endirim getməyə dəyər. Endirimlərə aldanıb çox israfçılıq etməsinlər. Çünki yeni həftədə yeni endirim gələcək və hər Friday endirim olacaqsa əgər, qənaətlə, məsələn, bir köynəyə alacaqsınızsa, ikinci köynəyə ehtiyac yoxdur, bunu gələn həftəyə saxlayın. İnanın ki, çox sağ ol deyəcəksiniz məsləhətimə görə. Bu fürsətləri dəyərləndirmək istəyirsinizsə, məncə bir dərindən nəfəs alıb fikirləşmək lazımdır. Bu sizə, bəli, lazımdırmı? Ehtiyacınız olan şeyləri, bəli, əlbəttə ki, hər kəs istəyər ki, dünən bunu başqa qiymət
qiyməti alacaqdırsa, bu gün bəli bir az ondan endirimli qiyməti almaq hamının haqqıdır. Sadəcə bu ehtiyacınızdırsa və bu sizə vacibdirsə, təbii ki, bu fürsətləri də dəyərləndirməyə dəyər. Nəyə ehtiyacımız varsa, onu da alaq və əlavə pul xərcləmək o şeyi alaq ki, onu sabah gətirib ya özümüz, ya ailə üzvlərimiz, kimlərsə istifadə edəcək. Yenidən hər birimizi burada görmək ümidi ilə son olaraq Tofiqdən bir mahnı alacağım və verilişimizi bitirəcəyik. İstədiyimizi alacağı qədər pulumuz olsun. Görüşənə dək. Işığa doğru gedirik. Gecəmiz xeyirə qalsın millət.